Halk Kino Festivali'nde Azerbaycanlı rejissorun iki filmi qalib seçilib. Eyni gündə iki ekran əsəri ən yaxşı bədii film və ən yaxşı sənədli film kateqoriyaları üzrə mükafatlandırılıb. Şollerin Arxiv və Stalin Qaranlıq Keçmişi ekran əsərləri İtaliyada keçirilən Beynəlxalq Kino Festivalında mükafatlandırılıb. Ən yaxşı bədii film və ən yaxşı sənədli film kateqoriyaları üzrə qalib seçilən filmlərin ssenari müəllifi, quruluş rejissoru və baş prodüseri Cəlaləddin Qasımovdur. Şollerin arxiv filmində Avropa mədəniyyətindən, Azərbaycanlıların sədaqətindən, Azərbaycan-Almanya dostluğundan, ölkəmizin multikultural dəyərlərindən bəhs edilir. Azərbaycan ilə Avropa arasındakı mədəni əlaqələrdə çox mühüm yer tutan bir ekran əsəri kimi dəyərləndirilən film Prezident İlham Əliyevin imzaladığı müvafiq sərəncama dəstək olaraq çəkilib. Stalin Qaranlıq Keçmiş sənədli filmində isə Koba ləqəbli Stalinin Bakıda yaşadığı dövrlər lentə alınıb. Nigar Məmmədova, Pərvanə İmanova, Mədəniyyət Xəbərləri. Cazım Muhammadov.